burada antisanitariya baş alıb gedir. Ona görə mən hakimiyyət qurumlarına, hökumət qurumlarına, müvafiq qurumlarına tələb eləyirəm ki, gəlsinlər buralara bir baş kəssinlər. Əgər kəhmirlərsə, gəlsinlər ailələrini qoysunlar burada, uşaqlarını qoysunlar, onlar burada yaşasınlar bir müddət. Görək, yaşaya bilirlərmi? Bura bir zamanlar Təmiz Binəqədi layihəsinin start götürdüyü Binəqədi rayonudur. Üstü bəzək, altı təzək atalar sözü deyəsən elə bura üçün işlədilib. Rayonun əsas yolları gül çiçəklə bəzənsə də daxili küçələr acınacaqlı durumdadır. Bu ərazinin problemi o qədər çoxdur ki, hansından başlayacağımı bilmirəm. Başlaya qədər yoldan. Gördüyünüz bu ərazidə piyadalar üçün nə keçid, nə də səki qoyulub. Hər gün minlərlə insan təhlükə ilə üz-üzə dayanaraq bu yoldan keçmək məcburiyyətində qalır. Düz yolun ortası ilə gəlir. Arxadan hər cürə maşın gəlir. Adam məcbur, ayrı yol yox. Problemimiz odur ki, buradan əmrət gəlir. Mostun altında keçid var. O tərəfə gəlir, gəlir, təhlükəsiz. Hala, uşaq, qadın, böyük, qoca. Qarşılığına buradan keçib gəldi, bura astronot qaldı. Bizim indi orada astronot yerinə gəlmək üçün, nə də yolun bu tərəfə keçmək üçün, heç bir yol yoxdur. Qarşılığına buradan bir təpə tindilər. Qarşılığın altını bağladılar ki, burada nə təpə yaradır. Bizə təpə lazım deyil ki, bizə yol lazım. Bu zaman geyin içi ilə, yolun asfaltın ortası ilə gedir. Dəfələrlə burada hadisə yaradır. Qorxu içində. Həyəcan içində ağırlısı var, uşağı var, filanı var. Buradan uşağı məktəbə apar, gətirirlər, buradan bura məhlədir. Oradan bu tərəfə keçmək, buradan bu tərəfə keçmək. Heç bir yol yox. Yolumuz bunun altından olur, gelib gəldi, təhlükəsiz. Qəttər bu da təpə keçmək. Yolu bağladı, niyə bağladı? Kimə lazımdır bu təpə? Valla bilmirəm, əgər təmizliyi səhəldə səhəməklər adına. Bunlar səhəldə bu təşlənmək istəyirlər. Məsələn, içəri yaman günlər. Maşını olan maşınla gedib gəlir. Piyada üçün çox acınacaqlı vəziyyətdir. Çox acınacaqlı. İndi özünüz baxarsınız, bax burdan siz bu keçiddən indi hər varsa gedib gələndə görürsünüz. Keçid yox bir şey, bax. Nə oradan var, o qıraqdan. Tabi düz yol içində gedirik, ayrı yeri yoxdur bunun. Haradan çıxsın geçsin. Sakinlərin növbəti problemi isə ərazidə zibil qutularının olmamasıdır. Məhəllədə fəaliyyət göstərən sahibkarlar öz vəsaitləri hesabına 2 zibil qutusu alıb qoyublar. Burada yaşayan sakinlərin çoxluğunu nəzərə alsaq, bu zibil qabları yetərsizdir. Binəqədi bələdiyyəsi isə bunun üçün heç bir tədbir görmür. Zibil qabı yığancaq yoxdur. Birini pekarın alıbdır, birində burada şey alıbdır. Bələdiyyə müraciət eləmişik, keçən dəfə gəldilər. Xahişimizi də başa saldıq, göstərdik ki, bu zibil yeşiyi burada azdır. Zibil yeşiyin birini burada pekarını alıb qoyub öz cibindən pulundan. Birini de bak burada sex alıp öz cibinden 200 maaş verip bu zibil yeşilir. Onu belediye koymuş bu zibil yeşilir. Gelen 200'den çok sakini yaşayır buranın. Gelen elinde zibil paketi turluyor çıkır gedir, turluyor çıkır gedir. Ne temizliğe riayet olur, ne temizliğe bakılır. Kaş elif bunun hakkında ölçü götürülsün. Yollarının bərbad olmasından giləylənən sakinlər bildirir ki, ərazidə kanalizasiya xətlərinin olmaması isə böyük faciədir. Bütün kanalizasiya tullantıları üstü açıq arxlara axıdılır ki, bu da üfunətin və xəstəliklərin yayılmasına səbəb olur. Antisanitar vəziyyətin yaranmasından başqa bu açıq çuxurlar həm də ərazidə oynayan uşaqlar üçün təhlükə mənbəyidir. Problem çox dərin problemdir. Deməli, burada yaşayan sakinlərdən də biri mənəm. Bu gördüyünüz kanalizasiyanı görürsünüz. Ümumiyyətlə, bütünlüklə infeksiya, xəstəlik yayıcısıdır. Burada olan uşaqlar arasında, ailələr arasında sorğu aparsaq, görəcəksiniz ki, burada yaşayan insanların uşaqları daha tez xəstələnir. Hətta elə olur ki, uşaqlar 41-40 dərəcə qızdırma olanda təcili tibbi yardım çağırmalılar. Təcili tibbi yardım da vaxtında, zamanında gəlib çıxmaq. Bu bir problem. İkinci problem isə, bax bu kanalizasiyanın başı düz o Mirşahəlinin profilaktoriyadır, yəni Məmməd oğullardan başlayır. Neçə dəfə biz aidiyyəti qurumlara, qonşular olaraq ərizə yazıb göndərmişik, problemlər maraqlanır.
Bir dəfə bura jurnalistlərdən ibarət çəkiliş qrupu gəlmişlər. Ondan sonra səhərsi gün gəlirlər, icra hakimiyyətindən, bələdiyyədən gəlirlər və insanların könlünü almaq üçün söz verdilər ki, biz gəlib burada müəyyən işlər görürük. Amma halbuki büdcədən bax bu kanalizasiyanın aradan qaldırmaq üçün maliyyə nəzərdə tutulub. Neçə dəfə demişik, gəlməyiblər. İndi dağıdıblar, töküblər, əlbəttə ki, bunlar öz yerində. Amma heç olmasa insanların qeydində qalsın. Burada olan insanlar insandırlar da, yaşamalıdırlar. Bu dövlətin vətəndaşlarıdırlar. Onların da haqqı var. İnsan kimi yaşamaq haqqı var. İndi pul dağıdanlar, quldurlar oturublar təpədə, insanları tarimar eləyirlər. Belə olmaz. Burada konkret olaraq dərəbəylik baş verir. İnfeksiya, xəstəlik baş alıb gedir. Baxın, indi hava qaralanda kanalın iyinin ifunətini açıq şəkildə sezmək olur. Yəni günün günəsə baxdığında külək olanda, gün olanda heç olmasa biraz dağıdır. Amma axşam bu daha çox hiss olunur. Və əlbəttə ki, bu ilk növbədə insanların xüsusilə körpələrə təsir edir. Burada antisanitariya baş alıb gedir. Ona görə mən hakimiyyət qurumlarına, hökumət qurumlarına, müvafiq qurumlarına tələb eləyirəm ki, gəlsinlər buralara bir baş kəssinlər. Əgər kəhmirlərsə, gəlsinlər ailələrin qoysunlar burada, uşaqların qoysunlar, onlar burada yaşasınlar bir müddət. Görək yaşaya bilirlərmi? Bax, burada bu nə qədər uşaqlar var. Heç o elə demirəm mən bunlara onların oynamağa yeri yoxdur. Bu şəhərə içməli su, bu yolun turba ki var, bu turba ilə gedir. Biz özümüz də hamımız bu turbadan su götürüb içirik. Bu turba birbaşa açıq kanalizasiyanın içərisindədir. Bunun içinə su da keçər, açıqlıq bəzi yerlərində qırğı filanı olur. Su eləyir. Bax, bu şəhərin birbaşa şəhərə içməli su kimi şəhər cəmaatı da istifadə edir. O cümlədən bu Biləcəri əhalisi də o cümlədən. Hamı bu sudan, hamı bu turbadan sudan istifadə edir. Bu Məmmədoğulları servizlə buranın, bu kanalizasiyanın buradan çıxması üçün 500 metr turba ya kanal dəmir beton kanalına nə iləsə eləyəcəklər, indi o mütəxəssislər yaxşı bilir. Oradan betonla gəlir, bura gəlir, hə. Bura qoşulur. Tamam. İndi ona görə çox xahiş edirik, buna ciddi, çox ciddi baxılmalıdır. Buna elə belə baxılmamalıdır. Bütün xəstəlikdir, üfünət hiss edirsiniz ki, üfünət baş alıb gedir. Bu yol, bax, durduğumuz yerin o tərəfində, sağ tərəfində. Sağ tərəfində olan binaların hamısının kanalizasiyası birbaşa axıdılır bu həmən bu dəriyə. O cümlədən orada yuxarıda Mirşahinin obyekti deyilən yer Məmmədoğulları servizin. Oranın kanalizasiya sistemi buradır. Oradan bura qədər də bu çıxışa qutaracağı qədər də 500 metr məsafəniz olur. Bu 500 metr məsafədə niyə bu dövlətin buna gücü çatmır? Şükür Allah bu imkanı da var dövlətin. Gəlir də var. Bunu eləmək elə bir ciddi bir şey eləmir ki, adam utanır ki, xəcalət çəkir ki, deyəsən ki, burada yaşayırıq. Çünki gələn bir qonaq filan beşməşən deyir, bura yaşayır da. Burada insan yaşayışı üçün heç bir şey yoxdur. Heç bir şey yoxdur. Üfünət, qoxu. Su da, yağış da yağanda, hələ xarş edən bir yağış yağan vaxtı. Gələsiniz burada, burada bizim vəziyyətimizi onda görəsiniz ki, evlərin içindən nasos qoyub, evin içinin suyunu da artıq tökür yeşiyə. Çox sadə bir şeydir, sadə olaraq ciddi nəzarət, ciddi məsələyə yanaşma, eyni şeyləri təkrar eləmək yox. Bir dəfə məsələni həll edirlər, qutar çıxır gedir. Bu təkrar olmuş ki, bir yerə 100 dəfə vəsait sərf olunur, bir yerdə heç vəsait sərf olunmur. Pul yoxdur, var, şükür. Prezidentimiz özü də dəfələrlə televiziyada, çıxışında da, filanda da deyib ki, hər şeyimiz var, gücümüz də var, iqtisadiyyatımız da var. Amma adam xəcalət çəkir, vallahi belə şeylər görür. Çox-çox xahiş edirəm. İmkanımız olsa, bir yağış yağanda da bizi yad eləsəz, onda tam siz də təsəvvür yanar ki, biz hansı vəziyyətdə yaşayırıq. Adam utanır ki, bir qonaq çağırasa, taksi şoförlə, maşınla gəlib eləndə də, yoldan oradan biri gətirib qoyanda da, yoldan deyir ki, elə buradan Sexin zadın yanından qayıt geçkinə, biz özümüz piyada gedirik. Deyəmirik biz burada insan yaşayışı yoxdur. Sakinlər bildirir ki, jurnalist Mirşahin Ağayevin olduğu iddia edilən avtomobil servisindən arxlara atılan kimyəvi maddələr bu arxla onların yaşadığı əraziyə qədər gəlib çıxır. Bu barədə dəfələrlə aidiyyatı qurumlara müraciət edilsə də, müraciətləri cavabsız qalıb. Buranın az yaşlı sakinləri də ərazidəki vəziyyətdən giləylənirlər. Sakinlər ölkə rəhbərliyindən bu problemlərin həllini tələb edirlər. Çünki orada nə qədər kanal olur. Top düşür, uşaq gəlir, götürür, götürə bilmir.
Dediğim odur ki, istəyirəm ki, kanalların hamısının üstünü örtüsünlər. Biz de burada rahat, yəni məktəbə gedək, gəlir. Orada kanalizasiya vardı, orada oynaya bilməliyik, topumuz adımız oraya düşür. Biz de istəyirik ki, o körpün yanına sifatama qoysunlar. Orada gedik, yanında adam qorxa-qorxa keçir körpün böyrünün. Yağış yağında kanalı qalır. Yağış yağında evlər asıl da olur, təmiz evlər asıl da olur. Açıq çınlı palçı olur. İcra başçımızdan xahiş edirik ki, yəni bu problemi aradan götürsün. Yəni bu uşaqlar hamısı bizim gələcəklərimizdir. Yəni gələcəyin əskərləridir. İstəyirəm ki, bunlar yəni sağlam böyüsün. Yəni bunların nəsə problemi olanda gələcəkdə bizim əskərlərimizdə də problem olacaq. Yəni özüm də yəni əskərlikdə olmuşam, vətənimizə xidmət göstərmişəm. Bugünkü də ailəliyəm, uşağım var, istəmirəm uşağımın gələcəkdə problemlərlə üzləşsin, yəni şikəst olsun. Bu hamısı bir dənə görsədən oranın zəhmət olmasa. 3 metr dərinliyindədir. Keçən dəfə uşaqların bir orada futbol oynayanda topu düşmüşdü, arxasınıza gedəndə burada qonşu sağ olsun. Yəni az qalı orada batacaqdı. Yəni yağış yağanda bura su həddindən artıq qalxır, yəni təhlükədir. Yəni bu sabahı gün öz uşaqlarımız üçün də problem yarada bilər də. Sabahlarım Allah uzaq olsun. Birimizin uşağım orada nəsə olsa, bir ailənin elə bil ki, faciəsidir. Kanalizasiya xətti yəni həddindən artıq yəni daşır burada. O yandan Məmmədoğlu servis deyilən bir yer var. Orada nə bilim pis-pis mundar-mundar şeylər gəlir, kimyəvi maddələr gəlir. Yəni burada yəni o burayla axmağı xəstəliklərə fəsad olur. Onlardan tələbatımız budur ki, xahişimiz yox. Bizim tələbatımız budur ki, bax bizim bu gələcəyimiz olan bu balaca körpə uşaqlar, bu üstü açıq hansı ölkədə üstü açıq kanalizasiya var? Bizə dənə barmaq qatdığın görə hansı ölkədə belə üstü açıq kanalizasiya göstərilir ki, bu uşaqlar orada yaşayır. Məktəblər açılır, günə sabah biz uşaqları aparmalıyıq. Bu yoldan bizim uşaqlarımız getməlidir. Nə yolumuz var, nə körpünün altının düzənməli keçidi var. Biz o körpünün altından mən uşağı aparıb gətirə bilmirəm. Mən iki dənə nəvəmi aparıram, mən dayanıram, qorxa-qorxa keçirəm körpünün altına. Birinci oradan xahiş eləyirik, tələbatımızı eləyirik, tələb eləyirik, xahiş yox. Yuxarılardan, bələdiyyədən gəlsinlər bizə əncam çəkilsin bu yolumuza. Buranın kanalizasiyası daşlandığı evlərə dolur, məhliyə dolur. Zivilliklərin, zivil yeşiklərinin zəhmət olmasa xahiş eləyirik, artırsınlar. Burada zivilliklər dolunur, buradan keçmək, üfunət ilə keçmək olmur. İcriyə müraciət eləmişik, bələdiyə müraciət eləmişik. Keçən dəfə bələdiyə gəldi, yalandan bu kanalizasiyanın içini təmizlədi. Ayın axırına biz gəl buranı düzəldib, turbalar salacaq. Nə edir? Heç nə eləmədi, heç nə. Yalandan gəlirlər, söz verirlər, çıxıb gedirlər. Və biz bu uşaqları büyünə sabahı yağış yağır, məktəbə park gətirir. Bu yolla, bu izlə nətər eləyək, nətər böyüdək bu uşaqları. Vəziyyət göz qabağında olsa da, Kanal 13 olaraq ənənəmizə sadiq qalaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. İmkanlar gəlib bura baxır, deyirsiniz, burada nətər yaşayırsınız. Yəni siz, yəni bizə bizə necə, yəni insan şəklində görmürlər. Bizə bir qeyri-adi baxırlar ki, siz burada nətər yaşayırsınız. Amma halbuki onlar da bizlə bir səviyyədə olan, bizim kim onların da ürəyi var, onların da ciyarı var, dil qabiliyyəti, danışıq qabiliyyəti, bizi kim bir insandır.